Sumqayıt Şəhər İcra Hakimiyyəti Başçısının Hacı Zeynalabdin Qəsəbə İnzibati Ərazi Dairəsi üzrə nümayəndəliyinin əməkdaşları 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibətilə şəhid və qazi övladlarını təbrik ediblər. Onlara bayram sovqatı aparıblar. Gələcəyimiz olan körpələri sevindiriblər. Görüş zamanı ailələrlə də söhbət aparılıb. 44 günlük vətən müharibəsində Azərbaycan ordusunun göstərdiyi şücaətdən danışılıb. Bildirilib ki, Azərbaycan ordusunun sentyabrın 27-sində işğalçı Ermənistanın silahlı qüvvələrinə qarşı başladığı əks hücum əməliyyatında əldə etdiyi möhtəşəm qələbələr haqqında bundan sonra kitablar yazılacaq, filmlər çəkiləcək. Amma indidən tam əminliklə deyə bilərik ki, cəbhə uğurlarımızın ən başlıca səbəbi Prezident Ali Başkomandan İlham Əliyevin son 17 ildə həyata keçirdiyi güclü dövlət, güclü ordu strategiyası, milli birlik və döyüşçülərimizin ruh yüksəkliyi idi. Azərbaycan döyüşlərdə hərb tarixinə yenilik kimi düşən strategiyanın tətbiqi ilə ən müasir silahlardan istifadəyə xüsusi önəm verdi. Nəticədə həm sürətlə irəlilədi, işğal altındakı ərazilərimizi yağılardan təmizlədi. Həm də düşmənin bütün hərbi texnikasını darmadağın etdi. Lalə Əliyeva, Şəmsdan Fikrətli, Elbrus Smaylov, Dünya TV.